Herkese salamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. İnana bilmirəm ki, artık dekabr ayı başlamışdır ve bu o demektir ki, artık qış məsələlərimi sizinle bölüşmeye vaxtı gelip çatmışdır. Ona göre de hiç uzatmadan gel geçik mövzuya ve bugünkü gösterici məhsullar çok olacaktır. Ona göre de çayınızı, kofenizi hazırlayın ve gelin başlayalım. İlk olarak gəlin bazadan başlayaq. Baza olarak sizə məsləhət görə biləcəyim bir baza vardır. Bunu artıq dəfələrcə məncə sizə tərifləmişəm. Bu Dior'un bir bazası olacaqdır. Forever Skin Well adlanır. Qış üçün məncə must have olacaqdır bu baza. Nəyə görə? Çünki qışda abicda bizim dərilərimizə qabıqlamalar olur, qurluqlar olur. Amma bu baza çox belə sehirli bir şəkildə bütün hər şeyi belə deyək ütüləyəcəkdir. Üzünüzdə olan bütün nahamarlıqları və makyaj üstünə çox yaxşı oturacaqdır. Amma bundan siz çox da nəmləndirmə görməyin. Bu daha çox belə deyək blur effekti yaradan bir bazadır. Çox sevirəm, çox sevərək istifadə edirəm və qış ayları üçün mənə də gəlir ki, bir çoxunuzun da xoşunuza gələcəkdir. Növbəti məhsullarımız isə tonal kremlər olacaqdır. Tonal krem kateqoriyasında mənim H3 məhsulum vardı. Gəlin hal-hazırda dərimdə tətbiq etdiyim tonal krem barəsində danışaq. Bu Clarins'ın Everlasting Youth Fluid olacaqdır. Bu məhz normal və qurud dərilər üçün olan nəzərdə tutmuş variantıdır. Çünki bunun mat dərilər üçün olan matlaşdırıcı variantı da vardır. Onu məsləhət görməzdim sizlərə, çünki çox qurudur dərini. Bu isə tam qışın malıdır deyə bilərəm. Onun içərisində də SPF vardır. Bayaq unutdum deməyi, bazanın tərkibində də SPF vardır ki, bu qış üçün məncə inanılmaz rahat olacaqdır sizə. Çünki bayıra çıxarkən tonal kreminizdə olan SPF-lər çox zaman kifayət edəcəkdir. Neysə, bu, gəlin artıq məhsul barəsində danışaq. Məhsulun qapatıcılığı ortadır, sizi kifayət edəcəkdir və çox gözəl nəmləndirici xüsusiyyətə malikdir ki, məncə qış üçün super bir variant olacaqdır. Növbəti variantımız isə Shiseido'nun Synchro Skin Glow variantı olacaqdır. Bu, əslində, Clarins'da bir növ bir-birlərinə oxşur. Əslində, bütün göstərəcəyim tonal kremlə bir-birlərinə oxşur, amma bunun örtücülüyü daha azdır. Amma bunun nəmləndirici xüsusiyyətləri daha da çox olacaqdır sizin üçün. Dərinizə həqiqətən serum kimi oturacaqdır dərinizin üzərində. Çox sevirəm bu tonal kremdə, amma bunun təsirləri olsun ki, rəng spektra nisbətən daha azdır. Bunun da tərkibində SPF vardır ki, bunu da rahat şəkildə istifadə edə bilərsiniz gündəlik həyatınızda. Və son olaraq göstərmək istədiyim tonal krem isə Vivienne Sabo markasının Shaka Shaka adlı tonal krem olacaqdır. Yəni Shaka Shaka bunu çalxalamağınız lazım gələcəkdir. Təsirlər olsun ki, bunun tərkibində SPF yoxdur. Ona görə bunun altına SPF istifadə etməyinizə məsləhət görərdim, hətta qış ayları olmasına belə baxmayaraq. Bunun da örtücülüyü azdır və təəssüflər olsun ki, bunun tərkibində spirt vardır. Ona görə də istifadə edərkən diqqətli olmağı sizə məsləhət görərdim. Əgər çox həssas dəriniz vardırsa, o zaman sizə çox da uyğun olmayacaqdır. Başqa bütün dəri tiplərinə uyğun olacaqdır. Hamısının bitişi, burada göstərdiyim bütün tonal kremlərin hamısının bitişi parlaqdır və həqiqətən də hamısının nəmləndirici xüsusiyyətlərindən malikdir. Həcəl bunun nəmləndirici xüsusiyyətini biraz sorgulamaq lazımdır, çünki tərkibində spirt vardır bayaq da dediyim kimi, amma yenə də mənim dərimə uyğunlaşır, mənim dərim normal quruluğa meyillidir. Bu üç tonal kremi sizə məsləhət görə bilərdim qış aylarında. Növbəti kateqoriyamız isə konsilyerlər olacaqdır. Konsilyerlərdə məncə artıq siz alışmışsınız, mən bu konsilyerləri dəfələrlə sizə tərif edirəm. İnanın mənə, bu reklam deyildir, iş birliyi deyildir, amma mən Evalanda iş birliyinə də böyük məmnuniyyətlə razı olardım, çünki həqiqətən də çox məhsullarını dəhşətli dərəcədə bəyənirəm. Və bu Magical Perfection Concealer adlandır, məndəki nömrəsi 01. İstənilən əslində ilin bütün fəsillərinə uyğundur. Mən elə gəlir ki, bütün fəsillərdə deyirəm, mən bunu tərifləmişəm sizlərə və növbəti dəfə yenə də tərifləməkdən vazgeçmirəm, çünki çox super konsilyerdir. Göz altlarını qurutmur, nəmləndirici xüsusiyyətlərə malik olmaqla yanaşı, həmçinin də çox yaxşı qapadıcı xüsusiyyətlərə də malikdir. Ürək rahatlığı da bu məhsulu sizə tövsiyə edirəm. Qiyməti də həqiqətən də münasibdir və içərisində 15 ml daha doğrusu məhsul vardır. Super məhsuldur. Növbəti tərifləmək istədiyim bir məhsul isə Max Factor Radiant Lift olacaqdır. Bunu mən sizə Estée Lauder'ın BB Under Eye-na hətta analıq olaraq da göstərmişdim. İnan mənə, onu almağa ehtiyac yoxdur, çünki bu da ondan ucuz olmaqla yanaşı eyni xüsusiyyətlərə malikdir və içərisində də daha çox məhsul vardır. 7 ml bunun içərisində vardır. Upakovkalar bir-birlərinə oxşuyur, amma burada 2 qat çox məhsul vardır. Zəcil, buradakı məndə rəng yenə də 01 fair rəngidir, amma bunun qapatıcılığı digərlə müqayisədə azdır. Gündəlik, yəni həyatınıza uyğun olaraq bunu istifadə edə bilərsiniz. Qətiyyən göz altlarını qurutmayacaqdır və radiant lift olmasının da əsas məqsədi odur ki, qırışlı dərilərə belə uyğun olacaqdır. Qətiyyən qırışlamalara dolmayacaqdır. Dolsa belə yenə parmaqlarınızı tın-tın-tın onu düzəldə bilərsiniz. Çünki məndə hətta dolmayan konsilyerlər belə dola bilər. Çünki gözümün altında padinkalar vardır, belə deyək, çökəkliklər vardır. Ona görə belə bir problem məndə istənilən konsilyerlərlə əslində yaşanır. Ona görə də üstdən çapləməyi məsləhət görərdim. Amma əminəm ki, bir çoxlarınızın çox-çox xoşunuza gələcəkdir. Əsas odur ki, göz altlarını qurutmur. Belə, qış aylarında isə bu iki konsilyerlə məsləhət görərdim.
Geldik, çatdıq kirşanlara. Kirşanlarda iki adet məhsul göstərmək istəyirəm. Biri tal şəkildə olacaq, digəri isə preslənmiş kirşan olacaqdır. Yəni ikinci hal-hazırda dərimdə tətbiq etdiyim məhsul barəsində danışaq. Bu Bourjois'un portfolyosunda illərcə olan bir pudra kirşan olacaqdır. Təəssüflər olsun ki, bu Azərbaycanda daha tapılmır. Daha öncələrdən var idi, bilmirəm indi niyə gətirmirlər. Bu Bourjois'un Poudre de Riz Duyava kirşan olacaq. Bu meteoritlərin birə-bir analoqları meteoritləri, o pul qiyməti, o pulu verməyə ehtiyacınız yoxdur. Daha yaxşı, daha super məhsul vardır ki, daha kompaktdır, səyahətləri gedərkən bir rahat istifadə edə bilərsiniz və ən əsası toz şəkildir. Bunun çox gözəl bir ətri vardır. Əgər ətirlər sizi narahat edirsə, onu tövsiyə edərdim ki, ilk öncə bunun qoxlayın, daha sonra isə sifariş verin. Çünki ola bilsin ki, xoşunuza gəlməsin. Şəxsən mənim dəhşət çox xoşuma gəlir. Əslində, meteoritlərin qoxusunu da mən çox bəyənirdim. Orada da fialka qoxusu vardır. Bunun da Bourjois'un spesifik aromatı vardır ki, bu Helsinki Serum Foundation'da da əmin qoxu vardır. Neysə, kiçik məhsulun spositalar barəsində danışaq. İçərisində işığa əks etdirən hissəciklər vardır. Ona görə də yeni şənlikləri ərəfəsində də xüsusilə sizin xoşunuza gələcəkdir. O işıqlar, fiyerverkalar falan olan gecələrdə də sizin məncə çox xoşunuza gələcəkdir. Və bunun çəhrayımtıl rəngi olmasına baxmayaraq, dərdə tamamilə sıraçın şəffaf şəkildə durur, ona görə də narahat olmayın. Çox super kirşanda istənilən dərd tipini mənə elə gəlir ki, uyğun olacaqdır. Mən hətta göz atlarımı da bununla sabitləmişəm bu günləri. Növbəti məhsulumuz isə bu Golden Rose'un Nude Look adlı kirşan olacaqdır. Bu preslənmiş və bişmiş bir kirşandır. Təəssüflər olsun ki, bunun başqa bir rəng tonları yoxdur, alternativləri yoxdur və bu ən açıq rəngi deyildir. Mənə hətta görə bilərsiniz ki, bu mənim üçün tünd görünür hal-hazırda, çünki ekstra bir ağam hal-hazırda qış aylarına girdiyimizə görə və bu məhsulu yenə də istifadə edib bitirmək mümkün deyil, çünki bişmiş bir məhsuldur. Çox ipəksiz teksturası var da, hətta avqlası analog olaraq göstərilir. Bunu kimlərə məsləhət görərdim? Biraz smuggle dərilərə məsləhət görərdim. Əgər siz mənim kimi dəri tonunuz və məndən axsısı var şey isə məsləhət görməzdim bu məhsulu. Mənim rəngim də məndən tündsüzsə sizə uyğun olacaqdır. Mən necə istifadə edirəm? Bunu göz atlarıma sabitlədiyim zamanları konsilerin rəngini dəyişir. Ona görə göz atlarında getdiyi məsləhət görməzdim. Lakin üzünüzün periferiya bölgələrində istifadə etdiyiniz zaman gözəl, halyonlu, sağlam parıltı bəxş edəcəkdir dərinizə. Ona görə də yenə də çox sevirəm və bundan vazgeçə bilmirəm. Bu iki məhsulu sizə qış aylarında ürək rahatlığı ilə məsləhət görərdim. Gəldik çatdıq üzümüzə. Üzümüzə nə ilə rəng verirəm, onu danışım. Çünki qış aylarında belə biraz daha solğun oluruq hamımız, əgər əlbəttə ki, avtobronzerlardan istifadə etmiriksə. Mən şəxsən istifadə etmirəm, ona görə də üzümə belə deyək, daha sağlam rəng bəxş etmək üçün bronzerlardan istifadə edirəm və yaxud da skulptorlardan da istifadə edirəm. İndi bir-bir deyəcəm hansı. İlk öncə sizə göstərmək istədim, Diorun bir bronzeri olacaqdır. Bu yeni çıxmış olan seriyadan 04 tən rəng olacaqdır. Hazırda yanıqlarımda təkcə bunu istifadə etmişəm. 04 rənginin, məhz 04 rəngini sizə məsləhət görərdim, çünki digərləri rıj olacaqdır. Bu isə qətiyyən rıj durmur üzdə, hətta sarı və isti atomlu dərlər bunları, bu məhsul daha doğrusu, skulptor niyyətində də, kontrol niyyətində də istifadə edə bilərsiniz ki, hal-hazırda da mən həmin işi görmüşəm. Çox sevirəm, çox gözəl bir məhsuldur. Təəssüflər olsun ki, qiyməti bahadır. Ona görə də mən bunu məsləhət görərdim, sizə indirim vaxtları alın və yaxud da yeni il ərəfəsində əgər kimsə hədiyyə gözləyirsinizsə, ondan məsələn deyə bilərsiniz ki, mən məsələn bu məhsulu istəyirəm, onu hədiyyə niyyətində də ala bilərsiniz. Başqasından daha doğrusu ala bilərsiniz. Belə çox super məhsuldur. Sizin açığa mən qış aylarında rıj bronzerlardan istifadə etmirəm. Sadəcə olaraq bayaq da göstərdiyim sizi Diorun bronzerindən istifadə edirəm. Normalda isə skulptorlara üstünlük verirəm. İlk olaraq sizə göstərmək istədiyim skulptor contouring rəngi Velour Designer 02 Truffle rəngi olacaqdır. Çox gözəl, rahat qablaşdırması vardır. Əgər siz Belarus markalarına əliniz çatırsa, o zaman məsləhət görərdim sizə bu rəngə baxmağa. Çünki çox gözəl, neutral, altonlu bir skulptor contouring rəngidir. Əsas odur ki, göy rəngli və yaxud da bənövşəyi rəngə polosqalar qoymur üzə çox yaxşı bir məhsuldur. Əgər onu əliniz çatmırsa, başqa bir variant göstərmək istəyirsə, bu Faberlic'in bir triosu olacaqdır. Bu qış aylarında xüsusilə mən bu xəlatlərə baxmağa sizə məsləhət görərdim. Çünki bu belə marozlu, belə həqiqətən qışa uyğun olan qar rəngində bir highlighter da qışa çox super uyğun olacaqdır. Eyni zamanda həm rümənası da, həm də skulptor da qış üçün inanılmaz bir vasitələr olacaqdır. Sizə bu, mən bu rəngləri payızda və qışla aylarında istifadə etməyi çox sevirəm. Ona görə sizə də məsləhət görərdim. Hal-hazırda isə mən yanaqlarımda hansı xəyalətlərdən istifadə etmişəm, onu sizə göstərmək istəyirəm. Bu, Hourglass markasının Incandescent Strobe Light adlı olan xəyalətlər olacaqdır. Bu da qışa super uyğun bir vasitə olacaqdır. Bunun da qar bəyazı bir rəngi vardır ki, qışa super uyğun olur. Xüsusilə də bledin olduğumuz dönəmlərdə, xüsusilə də artıq dərimiz hədsiz dərəcə solğunlaşdığı dönəmlərdə çox gözəl yaraşır. Qışda yeni şənliklər ərəfəsində yenə də sizin xoşunuza gələcək. Təəssüflər olsun ki, bu o qədər də parlamır. Yəni mənim digər, belə deyək, xəyalətlərlə müqayisə etdiyim zaman o qədər də parlamır. Amma
Onsuz da hər yerimiz parladığına görə yeni il ərəfəsində yanaqlarımızın çox da parlamasına ehtiyac yoxdur. Çünki işıqların təsirindən hətta başqalarını kör edə bilərik. Çox yaxşı super məhsuldur. Bunu da məhz yeni il ərəfəsində sizə toysik qış aylarında sizə məsləhət görərdim. Hal-hazırda yanaqlarımda istifadə etdiyim bir rümanla sizə ən iyisi göstərmək istəyirəm. Və şimdi çox az dərəcədə istifadə etmişim. Ola bizim kameradan yəl ki, görünməsin. Bu Evaline markasının Fill the Blush 01 Pioneer rəngi olacaqdır. Çox gözəl marosla bunun da rəngi var. Qışda dediyim kimi soğuğun göründüyümüzə görə belə rənglər həqiqətən də köməyimizə çatır. İmkanınız varsa Dior'un bir bu rəngdə olan rümyanası ənliyi vardır. Ona da baxa bilərsiniz. Rosie adlanır, səhv etmirəmsə onun rəngi. Bu da onun birə-bir də olmasa yaxın analoqıdır mənim fikrimcə. Çox gözəl rəngi vardır bunda. Əsl qışa uyğundur. O rümyana effektini yaratmaq üçün həqiqətən də bunu istifadə edə bilərsiniz. Marosca effektini yaratmaq üçün. Mən çox sevərək istifadə edirəm. Bu rənglərə baxmağa məsləhət görərdim. Gəlin gecə artıq göz makyajına ilk olaraq gəlin qaşlardan başlayaq. Mənim qaşlar barəsində ayrıca bir videom var idi. Əslində orada olan bütün göstərdiyim məhsullardan demək olar ki, istifadə edirəm. Əlimə hansı keçdi ondan istifadə edirəm. Amma son dönəmlərdə daha çox hansıları istifadə edirəm onu sizə göstərmək istəyirəm. Mən qış aylarında daha çox qələmlə doldururam qaşlarımı. Ona görə də hal-hazırda əlimdə görə bilərsiniz ki, Vivian sabunun Brow Arcade 04 nömrəsindən istifadə edirəm son günlərdə və həmçinin Brow and Go şəffaf gelindən istifadə edirəm. Evaline-in bu duonun son dövrlərdə yəni əlim daha çox gedir. Duş olaraq son dönəmlərdə nə istifadə edirəm. Bunlar əslində açılmışdır deyə istifadə edib bitirməyə çalışıram sözünü açıqam. Maybelline'in Lash Sensational Sky High tuşu olacaqdır. Amma mən klasik Lash Sensational variantını daha çox sevirəm. Çünki bunun kisəçkəsi, fırçası çox flexible-dır və məni narahat edir. Mən rahat işləyə bilmirəm bununla. Mən sərt, biraz daha sərt fırçaları sözünü açıqam sevirəm. Digər isə Faberlic'in Long and Strong adlı olan maskarası tuşu olacaqdır. Bunun da kisəçkəsinin ölçüsü kiçikdir. Ona görə biraz məndən narahatçılıq sözünü açıq dörədir. Amma belə yaxşı uzatma effekti yaradır və gündəliyə uyğun yaxşı tuşlardır. Hər ikisi də. Növbəti olaraq gəlin göz kölgələri barəsində danışaq. İlk öncə təkli göz kölgəsinin barəsində danışmaq istəyirəm. Bu Chanel'in çox uzun illər bundan əvvəl, yəqin ki 2 il bundan əvvəl olan limitkası idi. Bu məndəki nömrəsini sizə deyim 56-dır. Grandior adlanır. Amma hər il yeni rənglər çıxardır onsuz da qızılı tonlarda. Baxa bilərsiniz bu yeni il ərəfəsində də çox gözəl qızıl tonu vardır. Mən qış gəldikdən sonra ölürəm qızıl makyajlar etmək üçün. Mən məsələn yayda bronz edirəm, payız aylarında bənövşəyi tonlu, mürdüm tonlular edirəm. Yaz aylarında biraz daha kəhrəmsal istifadə edirəm. Qışda isə, qış gələndə o bayram əhval ruhiyyəsi ilə sadəcə olaraq qızıl makyajlara üstünlük verirəm. Və ona görə də bir qızılı paletkası göstərmək istəyirəm. Bu Astra'nın Golden Era paleti olacaqdır. Çox iri aynası vardır burada və görə bilərsiniz ki, əsl yeni il şənliklərinə uyğun makyaj etmək üçün nəzərdə tutulmuş göz kölgələri vardır bunun içərisində. Hal-hazırda da gözlərində məhz bu qızılı rəngdən istifadə etmişəm. Keyfiyyət olaraq sizə demək istəyirəm ki, bunlar biraz tozludurlar, amma yenə də kritik vəziyyətdə deyil. Yəni altdan baza istifadə etsəniz heç bir problem törətməyəcəkdir sizlər üçün. Çox sevdiyim bir paletkadır. Gündəlik həyatımda istər olsun, istərsə də harasa dəvətli olsam da yenə də bu paletkadan üstünlük verirəm. Çox sevirəm və qiymətə də münasibdir. Yəni normalda bu yəni bu boyda paletkalar 50 dollar falan civarında olur, bəlkə də daha da yüksək olur, amma bunun qiyməti səhv etmirəm 30 manat civarında idi. Çox sevərək istifadə edirəm. Əsl qışa uyğun paletkadır məncə. Və gəldik çatdıq dodaqlara. Qış başladı. Əslində mən bütün il boyu qırmızı dodaq boyasının üstündə verirəm. Hətta mənim videolarıma baxsanız da 100 ədəd məsələn videom vardırsa, onun ən az 50-sində mən qırmızı dodaq boyası istifadə etmişəm. Çünki çox sevirəm qırmızı dodaq boyasını. Mən özümə çox yaraşdırıram və qışda ekstra bir həftənin demək olar ki 5 günü qırmızı dodaq boyası ilə gəzirəm. Çünki çox sevirəm. Qışda xüsusilə çox sevirəm. Mənə şəndik əhval ruhiyyəsi gətirir. İlk olaraq sizə göstərmək istədiyim qırmızı qələm olacaqdır. Mənim çünki başqa qələmim yoxdur qırmızı rəngdə. Dolce & Gabbana amma o demək deyildir ki, bunu almaq məcbursunuz. Daha münasib qiymətli variantlar vardır. Hal-hazırda dodağımda nədən istifadə etmişəm bu Bourjois markasının Rouge Velvet Ink 09 nömrəsi olacaqdır. Bunun o qədər nazik fırçası vardır ki, sizin hətta qələm istifadə etməyinizə ehtiyac yoxdur. Rahat şəkildə tın-tın-tın bunu çəkə bilərsiniz. Heç bir problemsiz. Və qətiyyən dodaqları qurutmur. Yəni, digər mat dodaq boyaları ilə müqayisədə qətiyyən dodaqları qurutmur. Daha münasib qiymətli analog istəyirsinizsə, Golden Rose markasının çox yaxşı dodaq boyaları vardır matlı. Onlara baxa bilərsiniz. Başqa hansı dodaq boyalarına istifadə edirəm? Qırmızı. Dior'un 999 mat variantını çox sevirəm. Əslində, məndə həm mat variantı vardır, həm krema variantı vardır. Amma mat variantı superdir. Çox gözəl, çox bağlı görünür. Bitsə 100% təkrar alacağım. Hətta məndə hal-hazırda 2 ədəd vardır bundan. O dərəcədə çox sevirəm. Növbəti isə göstərmək istədiyim Clarins'in 742 Jolie Rouge seriyasından elə adı da Jolie Rouge olacaqdır. Çünki
ki qıpqırmızıdır. Bunu da görə bilərsiniz ki, yarıdan çoxunu istifadə etmişəm. Bu amma krem of texturadadır. Həmin bu seriyanın mat olan seriyasında daha doğrusu bunun eyni birə-bir mat variantı da vardır. Sözünə çox onu istifadə etməmişəm. Bu dodaq boyalarını da çox sevirəm. Ümumiyyətlə, qış başlayanda, xüsusilə yeni il ərəfəsində mütləq qırmızı dodaq boyalarına baxın. İnanın, insanın əhval-ruhiyyəsi bir tık daha yüksəlmiş olur. Və son olaraq nude dodaq boyaları barəsində də bir-iki kəlmə danışmaq istəyirəm. Çünki ola bilsin ki, qırmızı dodaq boyalarını siz sevmirsiniz. Başqalarını sizə göstərirəm ki, sizə də uyğun olsun. Hərçənd mən qırmızı dodaq boyasını istifadə etməyi sizə çox məsləhət görərdim. İnanın mənə, qırmızı dodaq boyası istifadə etdikdən sonra insanın əhval-ruhiyyəsi dəyişir, o şənlik av havasına bürünmüş olur. Nəysə, gəlin sizə ilk olaraq bir vasitəni göstərim. Bu əslində dodaq boyası deyil, bu lip glow adlanır. Bu balzamdır diyorum. Bunu nəyə görə indi sizə göstərmək istəyirəm? Hərçənd ki, bunun qiyməti çox bahalıdır, amma yeni il ərəfəsində kiminəsə hədiyyə olaraq bunu istəyə bilərsiniz sözünüz üçün. Çünki bunun təsirinin nəticəsində dodaqlarınızın pH-inə uyğunlaşır və dodaqlarınızın o turşu qələbi balansına əsasən dodağınız individual bir rəngi bürünəcəkdir. Bu çəhrayı marqozlu bir rəngə çevriləcəkdir. Çox gözəl görünür, xüsusilə də qış aylarında. Bunu həqiqətən məsləhət görərdim sizlərə. Növbəti olaraq Lancôme markasının bir dodaq boyasını göstərmək istəyirəm. Çox gözəl bir qablaşdırması vardır. Bunu da nömrəsi 226-dır və bu Warn of Nude bu mat seriyasından olacaqdır. Bu çəhrayı alt tonlu bir nude-dur. Mən qış aylarında daha çox çəhrayı alt tonlu nude-ları istifadə etməyi çox sevirəm. Çünki şaftalı alt tonlar məndə daha çox yaz və bahar və yay aylarını çağırışdırır və qışda solğun dəri ilə məncə çəhrayı daha gözəl görünür. Və sonra daha tünd nude göstərmək istəyirəm. Bunu payızın axırlarından etibarən istifadə edirdim. Dior'un bu artıq satin seriyasından 434 nömrəsi olacaqdır. Bu daha tünd rəngdədir. Dediyim kimi payızın sonlarından etibarən bunu istifadə edirdim. Çox sevərək bunu da istifadə edirəm. Bu biraz bahalı məhsuldur. Bunu məsələn görərdim ki, başqa belə deyək, münasib qiymətli kateqoriyalarda daha tünd nude-lara baxsanız sizə uyğun olanı taparsınız. Və son olaraq bir ədəd daha münasib qiymətli variant göstərmək istəyirəm. Golden Rose Nude Look seriyasından olan 01 rəngi olacaqdır. Bu şaftalı alt tonlu görünməsinə baxmayaraq mən dodaqlarıma tətbiq etdikdən sonra daha çox neytralini görünür. Ona görə bu məhsulda sizə göstərmək istədim. Və bu qədər bütün qış maskələri mən sizlərlə bölüşdüm. Sizin də hansısa bir maskəniz vardırsa, mənə kommentlər bölməsində yazsanız, mən çox şad olaram. Bəlkə daha da uğurlu, daha da yaxşı məhsulları sizinlə birlikdə kəşf etmiş olaram. Bu videonu bəyəndisə like etməyi də unutmayın, çünki sizin like-larınız sayəsində mənim kanalım daha da inkişaf edir. Və kanalıma abunə olsanız da mən çox şad olaram. Bu qədər, gələn videolarda görüşənə dək, həmişə gözəllikdə qalın. Sağ olun.